Binəqədi şosesi. Binəqədi şosesi, bəli. Qardaş qardaşı dalını alıb keçirir. Əhaliyə xidmət edir. Baxın. Binəqədi şoseyə göstər. Bak kalamandoy. Bu ne da? Burada bir ev dikəndə açıq deyirəm. Bak 5 bin, 10 bin onu heç kim deyə bilmir. 5 bin, 10 bin bir mərtəbə, 5 bin iki mərtəbə 10 bin pul alırlar. Düzdür. Bak gəlirlər hamı da verir burada dikənləri. Ama bak belə bir şeydə bir dənəsi yaxın duran yoxdur. Bak belə şeylərdə yaxın durmaq lazım. Ürəkli demək lazım. Bəli qardaş. Bu sadəcə Binəqədinin icra hakimiyyətinin tək bu yığı bütün Binəqədiyə gələn icra hakimiyyətləri hamısı belə olub. Heç biri bura üçün bir gün ağlanmayıb qardaş. Dəniz. Küçələr. Maşınları, maşınları. Buyurun, baxın.